Mən yalnız Fibros boyalarla çalışıram. Niyə? Ona görə ki, bu boyalar hansı boyalar desələr də qızarır, göyərir. Amma Fibros boyaları heç bir vaxt qızarmır. Bu da mənə özünə güvən verir ki, müştərilərimə bu sözü deyə bilim və illər keçsə də o qaş heç vaxt qızarmasın. Ona görə mənim seçimim hər zaman Fibrosdur. Fibros boyaların ikinci üstünlüyünü demək istəyirəm. İkinci üstünlüyü ondadır ki, illər keçsə də 3 il keçdi, 2 il keçdi, müştəri qaşını silmək istəyir, formasını dəyişmək istəyir. Fibros boyasını rahatlıqla 1-2 seansa yox edib istədiyi formanı əldə edə bilir. Üçüncü müsbət tərəfi nədədir? Bu boyalar Avropa sağlamlıq sertifikatı almış boyalardır. Yəni siz bilirsiniz ki, Avropada ağır metal boyalar qadağandır. Yəni hər bir boya Avropada istifadə etmək olmaz. Yalnız Fibros boyanı istifadə edə bilirlər və sağlamlıq sertifikatı da var.